başçısı kimdir? Karmino'nun başçısı Əsabil Qasımovdur. İmiş ildən deputat idi. İndi deputat deyil. Hər zaman da bu məsələlərlə bağlı Karmin un şirkəti onun olub. Bizə Rusiyadan gətirilən unlar gerçəkdən mi zəhərlidir? Gerçəkdən mi mal yemidir? Gerçəkdən mi xərçəng xəstəliyi yaradır? Çıxın cavab verin. Özü də bunu Ağstafa Agro nə bilim parkının direktoru deyil. Rəsmən xəbər kimi də oxumuşum. Və saytlarda da gedin. Çıxın buna cavab verin. Karmen cavab versin. Carmen cavab versin. Zəhrimar oğlu Zəhrimar cavab versin. Çıxın cavab verin buna ki, doğrudan mı Azərbaycan xalqı sizin gətirdiyiniz bu mal yemini yemişik biz? Deməli, mən zaman zaman danışıram. Avropadan, Fransadan, Almanya'dan, İngiltere'den özel təyyarı reisleri var. Bu özel təyyarı reislərinlə bizim bəzi zəngin adamların ailələrinə hətta su belə gəlir. Su. Su, un, nə bilim nə, qatığından, pendirindən, nə bilim nəyinə. Deməli, biz burada normal yemək yemədiyimiz təsdiqlənir də, eləmi? Hər evdə xərçəng xəstəsi var, eləmi? Xərçəng xəstəsi pulsuz, o ximiya filan Allah göstərməsin heç kim. Olunmalıdır. Amma hamı pulunu verir o, eləmi? Bəhanı bu, bəs bu, bəhanı bu pul? Uşaq pulu yox. Vətəndaş 65 yaşında çıxır pensiya. Bəs bu ölkənin daxilində hansı iş görülür? Sabah verəcəm, təqaüddə olan hərbiçilər gəlmişdi. Hərbiçilərin pensiyalarında və maaşında artım olaraq şamil olunmur. Polis durub əlində haradan nə çıxır? Metrodan, yeraltı keçiddən, nə bilim nə, onu cərməliyir. Avtomobil yollarını cərməliyir, avtomobilləri. Parkovkaları artıq 2 qat, 3 qat ağırlaşdırır, nə bilim. Nə eləmək istəyirsiniz? Nə baş verir ölkədə? Ukrayna od ağzında, dünya 3-cü müharibə, dünya müharibəsinin astanasında. Danışanı da, ağzından söz çıxanı da Ələliyev kimi, İlham Aslanoğlu kimi məhkəməsiz ha. Fikir verin, son günlərdə ölkədə nə gedir? Eldar Əsanovun məhkəmələri qapalı keçirilir. Önəmli bütün məhkəmələri qapalı. İstədiyi adam istədikləri siyahı ilə, istədiyi adamları içəri buraxırlar, istəmədiklərini yox. Ölkədə zaten qapalı məhkəmə sistemi mövcuddur. Bəs siz deyirsiniz, açıq məhkəmədir. Ələliyevi belə tutursunuz. İlham Əsanovunu belə tutursunuz. Bu nə olur, nə baş verir? Dünən burada Eldar Əsanovun vəkili danışdı ki, 3 ay neçə gündür təcridxanada Eldar Həsənovun üstünə həkim gəlməyə qadağan edir. Nə deməkdir bu həkim gəlməyə qadağan edir? Yəni öldür. Yəni get, yıxıl, öl. Abramet'dən danışacağım. Bizim bu hörmətli, möhtərəm deputatımızdan. Deməli, Abramet şirkəti onların lisenziyası ilə işləyən apteklərdə yerli proqramları ləğv eləyir. Yerinə rus dilində təminat proqramı yazılır. Rus proqram təminatı olan 1C proqram təminatını işlətməyə məcbur edirlər. Məcbur. Tətbiq edədikləri proqramda dərmanların adı olmaqla hər şey rus dilindədir. Aptek sahibləri və əczaçılar çox narazıdırlar. Demək olar ki, bir müddətdən sonra rus dilini bilməyən aptek sistemində işləyə bilməyəcək. Aptek sahibləri narazılıq edirlər ki, onsuz da əczaçı tapıb işlədə bilmirdik. İndi rus dilini bilən əczaçı da tapmalıyıq. İstəməyəni də lisenziyanı ləğv etməklə hədələyirlər. Bu Avromet, bu deputat Cavanşir Feyziyevin deyilmi? Avromet onun da, mən bilən onun. Bu Avromet nə ağılla fikir verin və mən adamı tanıyıram, adamın mənə verdiyi informasiya bilirəm, adama da etibarım var, içəridə deyilər, apteklərlə də bəzilərindən danışmışam. Avromedin deməli apteklərində, lisenziya ilə işləyən apteklərində yerli proqramları ləğv edib, proqramı rus dilində yazdırırlar və orada dərmanların adı da rus dilindədir və təbii ki, orada Azərbaycanlı işləyə bilməz. Nə eləmək istəyirsiniz siz? Rusiyadır Azərbaycan, Avromed.
Türkçü Turançı, özünü Türkçü Turançı kimi təqdim edeyim. Hörmətli Cavanşir Feyziyev. Bunu edeyim sənsənsə, bunu de. O evde qalima jurnalistlerine de heç ne yazdırıb eləmə. Sən bu haqda özün bir mətbuat xidmətin bir məlumat versin. Bu informasiyalar ne deməkdir? Apteklərdə niyə rusca təminata keçirsən? Niyə rus dilində yazılır dərmanların adı? Nə üçün? İndi deməli orada işləyən adamı da tapmaq lazımdır. Deməli rusca kadr yetişdirməliyik də. Deməli apteklər özləri üçün artıq rusca kadr yetişdirməliyik. Azərbaycan dilli kadrlara ehtiyac qalmır. Niyə rus dilini belə əzəmətə mindirib Azərbaycan dilini sıradan çıxarırsınız? Niyə? Və bu programa keçməyən adamları lisenziyanı ləğv etməklə hədələnir. Mən çox hörmətli Cavanşir Feyziyevin normal açıqlamasını gözləyirəm bununla bağlı. Sən rus dilinin burada tərənnümçüsəmi, sən 5-ci kolonsamı, sən niyə apteklərin hamısını rus proqramı ilə təchiz elətdirirsən, təminat proqramı, niyə? Sən niyə dərmanların adını rusca yazdırırsan? Biz bunu bir açıqlama ver görək. Sən ki türkçülüyü turançılarla belə fışqırıb. Özüm də canlı yayına dəvət edirəm. Mən çox istəyirəm ki, elə Cavanşir Feyziyev gəlsin, bu məsələlərə də açıqlama versin.